Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında Ermənistan vətəndaşlarından ibarət 13 nəfərlik terrorçu silahlı birləşməsinin üzvləri barəsindəki cinayət işi üzrə məhkəmə prosesi davam etdirildi. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiqənyevin sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqının başlaması barədə qərar qəbul edildi. Daha sonra Dövlət İttihamçısı Vüqar Quliyev ittiham haqtını elan etdi. İttihama görə cinayətkar silahlı birləşmələrin üzvləri 2020-ci il 26-27 noyabr tarixlərində Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstəyi da halında keçiblər. Onlar Xocavənd rayonunun Hadrut kəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərində döyüş mövqeləri tutublar. 13 dekabr 2020-ci ilədək olan müddət ərzində ölkə ərazisində yerləşən müəssisə, idarə, təşkilatlara, habelə ayrı-ayrı şəxslərə silahlı baskınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, Azərbaycan Respublikasının dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması əhəmiyyətli əməliyyatın vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Növbəti məhkəmə prosesi iyulun 5-də davam edəcək.